Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Yevlaxın keçmiş icra başçısı Qoca Səmədov 7 il 3 ay müddətinə azadlıqdan məhrum edilməsi haqda hökümdən apellyasiya şikayəti verib. Onun şikayətinə hazırda Şəki Apellyasiya Məhkəməsində baxılır. Keçmiş icra başçısı sağlıq durumunun ağırlığının nəzərə alınmasını, hökmün dəyişdirilməsini və həbsdən buraxılmasını istəyir. Küllü miqdarda mənimsəmə, rüşvət alma, vəzifə səlahiyyətlərindən sui-istifadə etmə və vəzifə saxtakarlığı kimi əməllərdə təqsirli bilinən Səmədovun özünə və yaxınlarına məxsus xeyli evlər, torpaq sahələri, obyektlər isə müsadirə olunub. Azadlıq radiosuna istinadla xəbər veririk ki, Qoca Səmədovun müsadirə edilən əmlakları bunlardır. Hər birinin 377 min və 220 min manat dəyəri olan iki mənzil. Yevlax şəhərində 63.700 manat və 57.400 manatlıq iki obyekt. Yevlaxın Qoyunbinəsi kəndində ümumi dəyəri 61.800 manatlıq 5 müxtəlif torpaq sahəsi. Rayonun Havarlı kəndində 18.000 manatlıq torpaq sahəsi. Göranboy rayonunun aşağı Ağcakənd kəndində cəmi 50.950 manat dəyəri olan 3 ayrı torpaq sahəsi. Elə həmin kənddə 0.37 hektar ərazi və orada tikilmiş 2 fərdi yaşayış evi. Dəyəri 321.000 manatlıq. Yevlax şəhəri Aran qəsəbəsində 200.000 manatlıq su səsi restoranı. Yevlax rayonunun Salahlı kəndində 2159 kvadrat metrlik 228.000 manat dəyərində obyekt. İkincisi yarımçıq qalmış 251.000 manatlıq 2 mərtəbəli uşaq bağçası. Habelə Qoca Səmədovun 30.000 manat nəqd pulu da müsadirə olunub. Məhkəmədə Yevlax rayon icra hakimiyyəti 1.556.000, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dost İş Mərkəzi isə 58.000 manatlıq mülki iddia qaldırıb. Şəki Ağır Cinayətlər Məhkəməsi bu iddiaları təmin edib. Hökmə əsasən keçmiş icra başçısı və yaxınlarının müsadirə olunan mülkiyyətinin bir hissəsi adları çəkilən qurumlara dəymiş ziyanın ödənilməsinə yönləndiriləcək. Qalan hissə isə dövlət nəfinə keçiriləcək. O cümlədən tikintisi yarımçıq qalmış uşaq bağçasının da dövlət nəfinə köçürülməsinə qərar verilib. Səmədov məhkəmədə sözgedən uşaq bağçası haqqında danışarkən deyib ki, hər rayonda özəl uşaq bağçası tikilməsi tapşırığı gəlmişdi. Bu tapşırığa uyğun olaraq bəzi sahibkarlarla görüşüb onlara bağça tikməyi təklif etsə də razılıq verən olmayıb. Ona görə də məcbur olub bu işi özü görmək qərarına gəlib. Sabiq icra başçısının sözlərinə görə əvvəl bağçanı oğlunun adına sənədləşdirmək istəyib, lakin sonradan şirkətin adına rəsmiləşdirib. Başçı etiraf edib ki, bir sahibkar Yevlax rayon icra hakimiyyətinin tenderlərində qalib gəlib müxtəlif işlər görürdü. Həmin sahibkar buna görə ona cəmi 100.000 manat pul vermişdi. Həmin pulu da bağçanın tikintisinə xərcləyib. 61 yaşlı Qoca Səmədov 2011-2019-cu illərdə Yevlax rayon icra hakimiyyətinin başçısı vəzifəsində işləyib. Bundan əvvəl isə o 5 il icra başçısının müavini və birinci müavini olub. Azərbaycan kimi ölkələrdə işsizlik səviyyəsi 7%-dən çox olursa, bu sosial-iqtisadi fəsadlar yaradı. Bunu millət vəkili Əli Mənsimli Milli Məclisin bugün keçirilən plenar iclasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında işsizlikdən sığorta fondunun 2022-ci il büdcəsi haqqında qanun layihəsinin ikinci oxunuşda müzakirəsində bildirib. Azərbaycanda da işsizlik səviyyəsi 7%-dən çoxdur. İşsizlikdən sığorta fondunun hesabına işsizliklə mübarizə aparmaq olmaz. Bu fonda əlavə vəsaitlər cəlb edilməlidir. İşsizlikdən sığorta fondunun işlərini görən müvafiq icra hakimiyyəti orqanına fonddan 5 dəfə çox vəsait ayrılıb. Bir neçə il ərzində cəmi 8500 adama işsizliyə görə müavinət verilib. Bu müavinətlər bütün işsizlərin 0,7%-ni təşkil edir və həddindən artıq dözülməz rəqəmdir deyə o qeyd edib. Azərbaycandan xaricə beyin axını var, bunun qarşısını almalıyıq. Azərbaycan vətəndaşı ona normal şərait yaradan da özünü və ailəsini dolandırmağa qadir insanlardır. O insanlara şərait yaradılmalıdır. Bütün dünyada olduğu kimi Azərbaycanda da kiçik və orta sahibkarlığın inkişafına şərait yaradılmalıdır. Hər şey müavinətlərin üzərində qurulmamalıdır. İnsanlara şərait yaratmaq lazımdır ki, onlar öz qabiliyyətlərini ortaya qoysunlar. Bunu etməsək, bizə işsizliyi aradan qaldırmaq üçün bir neçə 10 illik lazımdır, deyə deputat vurğulayıb.
Bakı Ağır Cinayetler Məhkəməsində dələduzluqda təqsirləndirilən Şamaxı rayon polis şöbəsinin keçmiş rəis muavini Hüseyin Muradxanovun cinayet işi üzrə məhkəmə prosesi yekunlaşıb. Hakim Azər Paşayevin sədrliyi ilə keçirilən prosesdə hökm oxunub. Məhkəmənin hökmü ilə Muradxanov 7 il müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, Muradxanovun barəsində Cinayət Məcəlləsinin 178.3.2 küllü miqdarda ziyan vurmaqla dələduzluq maddəsi ilə ittiham irəli sürülüb. İttihama görə Muradxanov evli olduğu halda özünə məxsus olan əmlakı satıb. Belə ki, onun şəxsiyyət vəsiqəsində ailə vəziyyəti subay kimi göstərilib. Buna görə də birgə nigah dövründə alınan daşınmaz əmlakın satışını tək başına həyata keçirib. Şəxsiyyət vəsiqəsində subay göstərildiyi üçün notariusda onun evli olub olmadığı araşdırılmayıb. Daha sonra obyekti alan qadın polis polkovnikindən şikayətçi olub. O iddia edib ki, sabiq rəis muavini onu aldadaraq 180 min manatını dələduzluq yolu ilə ələ keçirib. Şikayət əsasında Muradxanova qarşı cinayət işi başlanılıb. Çox təəssüf ki, ötən bir il ərzində biz qazilərimizin qarşısında olan borcumuzu layiqincə yerinə yetirə bilməmişik. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı hüquqşünas Namizəd Səfərov deyib. O, ölkə vətəndaşlarının hər birinin en qədər probleminin olmasına baxmayaraq, dövlətin bu həssas qrupa xüsusi qayğısının vacibliyini vurğulayıb. Sinəsini vətən yolunda sipər etmiş qazilər canlı şəhidlərdir. Çünki onlar təsadüf nəticəsində həyatda qalıblar, deyə Namizəd Səfərov əlavə edib. Qazilərimiz o təsadüfən sağ qalan əslində şəhidlərimizdir. O, həyatlarını itirmiş şəhidlərlə eyni səngərdə düşmən gülləsinə, düşmən mərmilərinə süpər olan sinələrini irəli verən bu insanlar sadəcə təsadüfdən böyük sağ qalıblar və biz onları qazilər kimi qəbul edirik. Və biz borçluyuq ki, bu insanlar müharibədən sonra bütün Azərbaycan xalqı, hər birimiz borçluyuq ki, bu insanların qayğısına qalaq. Ağır xəsarətlər almış şəxslərin tamamilə sağalması üçün həm biz hər birimiz, həm də dövlət əlindən gələn hər şeyi eləməlidir. Bu bizim borcumuzdur. Bilirsiniz, bu qazilər də, mən başa düşürəm, onlar heç bir, bizim heç birimizə bir minnət qoymurlar. Məsələn, onlardan hətta deyərdim, yüzlərlə qazilərimiz var ki, ən ağır dərəcədə bədən xəsarətləri alıblar. Onların əksəriyyəti ömürlük çarpayıya düşər olublar. Çarpayı xəstələrdilər. Onların haqqı var ki, bizdən, dövlətdən onların sağalması üçün, onların ayağa qalması üçün əlimizdən gələn hər şeyi etməyimizi tələb etsinlər. Bizim borcumuzdur, əslində isə onlar tələb etməməlidirlər. Bizim borcumuzdur ki, onları hər cür qayğı ilə əhatə edək, hər cür onların sağlamlığının bərpa olunması üçün əlimizdən gələn edək. Çox təəssüf ki, bax, müharibənin qurtarmasından keçən bu bir il ərzində biz qazilər qarşısında bu borcumuzu yerinə yetirməmişik. Mən hələ çox təəssüf edirəm yenə də, elə bir qazi, elə bir şəhid ailəsi eşitməmişəm ki, onlar dövlət tərəfindən onlara göstərilən qayğıdan tam razı qalsınlar. Onların bugünkü gün bütün problemləri hər birimizin problemlərindən öncə həll olunmalıdır. Ölkəmizin, mən başa düşürəm, hər bir vətəndaşının ən qədər problemləri var. Məişət problemləri var, digər qayğıları var, mənzil problemləri var. Lakin bugün biz bütün bu qayğıları, bütün bu məişət problemlərimizi kənara qoyub, qazilərimizin, şəhidlərimizin ailələrinin problemləri ilə məşğul olmalıyıq. Onların qayğısına qalmalıyıq. Bax, diqqət yetirin. Bugün əslində qalanda bizdə Ermənistanla sülh müqaviləsi bağlanmayıbdır. Bilirsiniz ki, Rus sülh məramlı qüvvələri yerləşdirildi Azərbaycan ərazisinə. Müharibə bitdikdən sonra bugünə qədər bir dəqiqə də olsun atışma kəsilməyibdi və elə son hadisələrinə qayıdıram ki, noyabr ayının 16-sında sərhəddə gedən atışmalar nəticəsində biz 7 şəhid verdik, 20-dən artıq əskərimiz də ağır yaralandı. Yəni, müharibə qutarmayıbdı. Belə bir dövrdə əslində biz o qaziləri əlimiz içində gəzdirməliyik. O 2-ci Qarabağ müharibəsindən sonra yaralılarımızı, psixi, digər ağır xəstəliklərə düçar olmuş o şəxslərə xüsusi qayğı göstərməliyik. Yəni, müharibə bitməyibdir, müharibə davam edir. Əgər biz öz qazilərimizə, döyüşlərimizə belə və yaxud da ki, şəhidlərimizin ailələrinə belə qayğı göstərəcəksə, axı bu pis bir nümunədir.
Azərbaycan Prezidenti İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyan noyabrın 26-sında Soçi şəhərində görüşəcək. Bu barədə rəsmi Kreml məlumat yayıb. Bildirilib ki, görüşdə sabitliyin güclənməsi istiqamətində atılacaq addımlar və Qarabağda dinç həyatın bərqərar olmasına dair məsələlər müzakirə ediləcək. Bildirək ki, son günlər Azərbaycan və Ermənistan sərhədində baş verən gərginliklərdən sonra iki ölkə rəhbərləri noyabrın 26-sında görüşmək qərarı alıb. Azərbaycanın yenilənmiş 50 manatlıq pul nişanı dünyada ən təhlükəsiz banknot kimi mükafata layiq görülüb. Bu ilin 17-18 noyabr tarixlərində Azərbaycan Hologram İstehsalçıları Assosiasiyası tərəfindən Böyük Britaniyada təşkil edilmiş beynəlxalq konfransda Azərbaycan Mərkəzi Bankı tərəfindən tədavülə buraxılmış yeni 50 manatlıq pul nişanı ilin mütərəqqi dizayna malik ən təhlükəsiz banknotu nominasiyası üzrə qalib seçilərək xüsusi mükafata layiq görülüb. Pul nişanının üzərində tətbiq edilmiş Rolling Star LED hologramı və bu hologramda ekskluziv olaraq banknotun dizayn mövzusuna uyğun yaradılmış 3D effektli elementlər bu nişanının saxtalaşdırılması riskinə qarşı ən təhlükəsiz mühafizə elementi seçilib. Eyni zamanda təhsil və gələcək mövzusuna həsr olunmuş bu banknotun mövzusunun cəmiyyət üçün aktuallığı qeyd olunaraq ən qabaqcıl mühafizə elementləri ilə sinxron şəkildə kombinasiyası, eləcə də rənglərin göz oxşayan dinamikası xüsusi vurğulanıb. Hazırda yenilənmiş 50 manatlıq dövriyyədə olan eyni nominallı kağız bu nişanı ilə paralel olaraq tədavüldədir. Fransada klublar arası güləş çempionatında Azərbaycan və Ermənistan azərkeşləri arasında insident baş verib. Bu barədə Shield Game komandasından çıxış edən Azərbaycanın Yunan-Roma güləşçisi İslam Abbasov məlumat verib. 87 kg çəki dərəcəsində mübarizə aparan 25 yaşlı idmançı meçdəki erməni güləşçi Edgar Xaçatryanı 6-3 hesabı ilə məğlub etdikdən sonra tribunada mübahisənin yarandığını söyləyib. Klubumuza qələbə lazım olduğu üçün yuxarı çəki dərəcəsində güləşirdim. Erməni rəqibim gənclərdə Avropa və Dünya Çempionatının mükafatçısı idi. Rəqibin də mənimlə görüşdə uduzmaq istəmədiyini hiss etdim. Azərbaycanlı olduğum üçün var gücünü qoymuşdu. Qarşılaşma başa çatandan sonra tribunada mübahisə oldu. Həm yerlilərim bayraqlarla mənə dəstək verirdi. Qələbə qazanandan sonra isə erməni fanatlar dəli oldu. Mənə dəstək həqiqətən də çox güclü idi. Ermənilər aranı qızışdırmağa çalışırdı. Daha sonra mühafizə gəldi və azərkeşləri sakitləşdirdilər deyə Azərbaycanın Yunan-Roma güləşçisi əlavə edib. Suriyanın Haseki əyalətində yerləşən Amerika Birləşmiş Ştatlarının Harrab Əl-Ceyr bazası raket hücumuna məruz qalıb. Bu barədə yerli Sana İnformasiya Agentliyi məlumat yayıb. Bazaya ən azı 5 raket atıldığı bildirilib. Hələlik itkilər barədə məlumat yoxdur. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə noyabrın 24-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecəyə doğru bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Mülayim cənub-qərb küləyi axşama doğru arabir güclənən şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 7-10, gündüz 12-14 dərəcə isti. Bakıda gecə 7-9, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunundan 765 mm civə sütununa inəcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin axşam bəzi yerlərdə yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi gündüz ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 4-8, gündüz 15-20 dərəcə isti, dağlarda gecə 0 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 7-12 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.